Nərimanov rayonunun ən prestijli binalarından birində sizlərə bir otaqdan iki otağa keçirilmiş mənzil təqdim edəcəm. Maraqlıdırsa gözünüz bizdə olsun. Ümumi 58 kvadrat metrlik bir otaqdan iki otağa çevrilmiş mənzil. Hal-hazırda mənzilin foyesindeyik. Giriş qapıdan daxil oldu. Girişdə belə bir şkaf, sanitar qovşaq və iki otaq. Bura mənzilin qonaq otağıdır. Nəzərinizə çatdırım ki, qonaq otağı mətbəxlə birlikdədir. Yəni zal studiya. Bura isə mənzilin eyvanı, eyvandan həyətdə olan görüntü 12-ci mərtəbədə yerləşir, qaz və çıxarışı var. Və beləliklə 12-ci mərtəbədə yerləşən 58 kvadrat metrlik bir otaqdan çıxdıq çəkilmiş mənzili sizə təqdim etdim. Daha ətraflı məlumat üçün göstərdiyimiz ərazidə nömrəsinə zəng vura bilərsiniz.